Ağstafada yaşayan Məsiyevlər ailəsi 40 ilə yaxındır ki, çörəklərini dəmir tor hazırlamaqla qazanırlar. Sadə mexanizmdən ibarət olan bu qurğu bir mühərrikin sayəsində çalışır. Burada əsas iş də toru toxuyanın üzərinə düşür. Sərxan Məsiyev bu qurğunu Ağstafa rayonunun Qırılı kəndində öz fərdi təsərrüfatında quraşdırıb, gün ərzində 30 tor bağlaması hazırlayan təsərrüfat sahibi deyir ki, sadə olsa da bu peşə məsuliyyət tələb edir. Çünki kəsilən məftillərin ölçüləri eyni olmalıdır. Atasının peşəsini davam edən sahibkar bildirir ki, onunla çalışanlar yaxın ətrafın adamlarıdır. Bu peşə bir növ ailə təsərrüfatı sayılır. Dəmir torun toxunması bəzi insanlar üçün maraqlı olduğundan bəzən iş prosesinə baxmağa gələnlər də olur. İşçilər də bir həftə deyə peşəni tam olaraq mənimsəməyin mümkün olduğunu deyir. Peşəsini sevən Sərxan Məsiyev hazırda istehsal etdikləri məhsulun qiymətini, onun keyfiyyəti və çəkisi ilə bağlı olduğunu deyir. Sifarişdən asılı olaraq nerj, alüminium, mis, dəmir kimi məftillərdən toxunan bu cür torlar alıcının sifarişi əsasında toxunur. Sahibkar deyir ki, dəmir torlara tələbat olduğundan bu sahədə çalışırlar. Qiymətlərə gəlincə qış fəslində istehsal güclü olmasa da əsas gəlir isti havalarda olur. Belə ki, yay fəslində sakinlər daha çox təsərrüfat işləri ilə məşğul olduğundan dəmir torlar da bağ çəpərlərində daha geniş istifadə olunur. O yağlanmasa bu dartanmaz mühərrik. Bu mühərrik dartır kimi istehsal edir. Çox adamlara maraqlıdır bu. Gəlir deyə bu nə təcrübədir? Baxır özü görür, adi bir dənə. Mühərrik mi? Elə özümdən başqa da 2-3 dənə yezindən bacım olan oğlu işləyib dolanır. Alə təsərrüfat sahibi. Gündə 20 dənə, 25 dənə, 30 dənə istehsal eləyirik. Qiymətləri də razıdır. 12 manatdan başlayır çeşidlər. 25 manata atar. Çəki ilə, məsəl üçün, yüngül setqə olur 12 manat. 2 kilo artıyırsa 12 kilonun qiyməti üstə vurulur. Qiyməti artıyır 14 manat, 17 manat. Bir də bir iş deyil ki? Yox, xoşdur. Çörəyimiz bundan çıxırsa xoşdur.